Bura Nizami rayonu ərazisindəki 7 saylı doğum evidir. Bir grup valideyn burada toplaşıyor. Bax, mən kızın bacısıyam. Məmmədova Aliyə bu 7 doğum evində işləyən Sevin Şükürova tərəfindən qarnında balaları, 2 əkiz bala öldürülüb, həkim gizlədib, UZİS həkimlə ələ veriblər, bir olublar. Gəlinin vəziyyətdən çıxartmayıblar, gəlini qanaxma ilə qaytarıb göndəriblər evə, gəlin gedib evdə 4 saat müddətində ağırlaşıb, sonra da gəlinin yoldaşı qazidir, hərbiçidir. Bax, bu mənim bibimdir, şəhid anasıdır. İki oğlu torpağa qoyub bu vətənin uğrunda, o onun oğlu qazidir. Biz qazi ailəsi, şəhid ailəsi, iki nəsil, qız tərəfli, oğlan tərəfli, bu iki nəslin tən yarısı qazidir, tən yarısı şəhid ailəsidir. Bu necə ola bilər? Mən inanıram ki, biz də hara gedirik, bizə elə xoş qarşılayırlar, amma əlimizə heç nə vermirlər. Yetmək, gəl-gəl deyək, çox olur, ancaq çörək verən az olur. Bizim şikayətimiz odur ki, bax, mən bu dövlətin, bu dövlət yəsiz deyil, bu dövlətin yəsi var. Mən hörmətli möhtərəm prezidentimə səslənirəm, birinci xanım Mehriban xanıma səslənirəm. İki nəslin ailəsindən bu qədər şəhid qazi olan nəslə niyə bu qədər zülüm olunmalıdır? Bu haqsızlıq hara qədər gedəcək? Bu Sevin Şükürova mənim bacımın balalarını öldürsün, ananı o vəziyyətə qoysun. Bu boyda 2-ci Qarabağ müharibəsi 44 günə başa çatdı. 44 gündür mənim bacım komada günü gündən ağırlaşır. Harada gedirik, bizim əlimizə heç nə vermirlər. Mən prezidentimə səslənirəm. Mən Mehriban xanıma səslənirəm. Bu belə olmaz. Mütləq bizə yardım olunsun, bizə köməklik olunsun. Mənim bacımı bu vəziyyətdən çıxartsınlar. Mənim bacımın uşaqlarını öldürdü, ananı da o vəziyyətə qoydu. Ondan sonra deyər, mənim günahım yoxdur. Bax, bu ölkənin o qədər savadlı həkimləri var. Ay həkimlər, siz deyil. Əgər laxtalanma, qanama ilə xəstə, balnisiya ölümcül vəziyyətdə çatdırılırsa, bunun laxtalanması necə 6 göstərə bilər? UZİS ilə əl-ələ verir. Trombositlər 25-ə düşmüşdü, xəstə ölürdü. Hər şeyi saxtalaşdırıb, ekiz körpələri öldürdü. Ananı da o vəziyyətə qoydu. UZİS ilə əl-bir olublar. Başdan eləyiblər, çünki oğlan xidmətdədir, gələ bilməyib, qaynanası gətirib. Qaynanası da safavam adamdır, elə bilib, hə, sən ölməyəsən şeydir. Gəlin evə çatdı, 4 saatdan sonra gəlin ağırlaşmayla, o 44 gündür komadadır. Mən prezidentimə səslənirəm, bu belə olmaz, bizə köməklik olsun, qurban olun. Bu nə dərəcədə düzgündür? Mən gəlinin qaynanasıyam. Mən dekabrın 19-unda gəlinimi gətmişdim. Sevin Şükürova 8 aydır ona nəzarət edirdi. Gətdim, düzdür, dekabr ayında 3 dəfə. Hələ bu hadisədən sonra dekabr ayında 3 dəfə mən Sevinç xanıma müraciət eləmişik, yanına gətirmişik. Onun həkimini istəyirəm. Gəlin şəkillərini çəkib atmışıq. Özünün şəkilini çəkib atmışıq. Ki, gəlin narahatdır. Yox, heç nə olmaz, hamiliyin əlamətidir, bu belə keçməlidir. Mütləq 37-ci həftəyə çatdırmalıdır. Mən dekabrın 19-unda gəlinimin narahat olduğunu gördüm, götdüm, gəldim, UZİ-yə saldım. Buradan məni göndərdi UZİ-yə. UZİ-dir həkimi Nərmin xanım. Mən gördüm ki, haradasa 10 dəqiqəyə qədər xəstənin üstündə bu çalışdı. Haydin məni, uşaqlar ana bədəndə ölüb, bunu Nərminə xanım demir, Nərmin xanım. Götürüb həkimə zəng edir ki, uşaqların suyu quruyub. Nəysə çöldə çıxdılar, qısıldaşdılar. Bizi çıxartdı çölə. Mən istəyirdim ki, o UZİ-nin sənəti mənim əlimə versin. Niyə vermədi? Deyirdi, sən get həkimə verəcəm. Həkimə verdi. Orada biz getdiyi analiz verdik. Analizlərin cavabını gətirdim, həkimə verdim. Mən gətirib verdiyim həkimə, verdiyim analizlərin heç birisi düzgün döldü. Sevinç Şükürova həmin analizləri də dəyişdirmişdi. Nərminin xanımdan, onlar gördülər ki, gəlinin vəziyyəti ağırlaşıb. Gəlin qanaxmaya düşüb, gəlin göm-göy görüb, verdi mənim qoltuğuma göndərdi. Sən həkimsən. Üç ananın, üç dənə bədəni şey, insanın taliyi sənin əlindən asılıdır. Sən niyə bu ağır xəstəni mənim əlimə verib evə göndərirsən? Çünki 10 günü idi yola verirdi xəstəni. İndi gəlininiz haradadır? Gəlinim hər halda, bax bu dəqiqə Gömrük xəstəxanasında 44 gündür mənim gəlinim vəziyyət ağırdı. Bax, Mehriban xanım, sizdən xahiş edirəm. Sizin də nəvələriniz var, anasınız, bütün dünya sizə inanır, sizə güvənir. Bax, mənim gəlinimin iki uşağı öldü, oğlum hərbiçidir, zabitdir, qazidir, mayordur, mənim oğla xidmətdə olurlar, mənim gəlinimi bu vəziyyətdə
əməliyyətə saldılar. Sevinç xanım dedi, ged əliniz hara qəlbidə ora qoyun, mənim arxam var, mənim dayağım var, sizə heç kəs mahiyyəş nə eləyə bilməz. Nərmin xanım da ondan bəri. Bu hadisədən sonra hələ onu şöbə müdürü hələ bu hadisədən sonra, bu qədər cinayəti törədəndən sonra götürüb hələ onu şöbə müdürü qoyublar. Niyə bu ölkənin savadlı həkimləri var? Savadlı həkimləri var, bu ölkənin yaxşı kadrları var. Xahiş edirik sizdən, mer bakalım, lütfən bu işə siz bakın. Bizim gəlimizi bu vəziyyətdən çıxardıq. Şəhid anası kimi Mehriban xanımla xahişim budur ki, buna bir əncam eləsin. Buna bir əncam eləsin. İki dənə evlad itmişəm, mən gəldim bura, iki dəfə gəlmişəm. Sevinç xanım bizə Allahdır. Deyirəm, ana, çıx get, mən hər bir şeyə köməkli eləyəcəm. Nə köməkli eləmir, iki dənə körpə, mələk kimi körpə. Öldürülübdür. Onların əli ilə olur. Hamı Bakıya yürür, hamı Bakı şəhərinə yürür. Bakı kimi şəhərdə iki dənə evladı öldürmək olar. İki evladı öldürüblər, ana da komadadır. 44 gündür. Buna son qoyulmalıdır. Buna bir əncam olmalıdır. Bu dövlətin yəsi var, bizim yəyimiz var, bizim prezidentimiz var. İndi tələbiniz nədir? Bizim tələbimiz odur ki, gəlin sağalmalıdır. Şəxsən mənim tələbim odur ki, həmin həkimin, mən prezidentim ona görə səslənirəm ki, həmin həkimin həkimlik statusu əlindən alınsın, özü də cəzaya cəlb olunsun. Mümkün deyil. Bu hadisə milyonlarla belə insanın başına gəlməsin. Onsuz da gəlir bu belə savadsız həkimlərin nütfəsindən milyonlarla insan qurban olur. Bundan sonra gəlməsin. Bizim xahişimiz budur. Dövlətimizin başçısından, Mehriban xanımdan, xahişimiz odur ki, bizə kömək edin. İşə düzgün baxılsın, işə düzgün qiymət verilməsin. Ortada ölüm hadisəsi varsa, istər uşaq böyük, cinayət işi açılmalıdır. Bununla bağlı, harada cinayət işi açılır? Və istintaqın nəticəsi nə yerdədir? Bu barədə xəbəriniz var mı? Biz hara gedirik? Biz hara gedirik, hara müraciət edirik, hərə bizə bir nağıl oxuyur. Ona görə biz prezidentimiz ona görə səslənirik ki, bu ölkə yəsiz deyil. Mən inanıram ki, onun bu hadisədən xəbəri yoxdur. Bizə köməkliyi eləsin. Bizi qoy qəbul eləsinlər, bu ictimailəşsin, bu ona görə ictimailəşsin ki, bu cür həkimlər gələcəkdə milyonlarla belə qadının həyatına qəsd eləməsin. Uşaqlar, anaları bu vəziyyəti bizə qoymasınlar, xahiş edirəm. Buna bir əncam çəkilsin. Biz xəstəmizi göstərəsiniz. Siz yaxınısınız, nə isə? Bəli, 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 bir soğulayım. Özü də qazidir. Özü də qazidir. Müharibə doldum, özüm də müharibə doldum. Müharibə şüya qədər gəlir. Xahiş edirəm, bu işə bir köməkli göstərilsin yəni. Tək o deyil, iki nəslin tənyəsi. Mənim qardaşım bu saat Laçında cəhbə bölgəsində döyüşüb. Atamız hərbiçi, iki nəslin 7-8 qazisi, 3-4 dənə şəhidi var. İki nəslin bu qədər şəhidi qazisi olan nəslə necə hara gedirik bizim qapılar üzümüzə bağlanmalıdır? Belə olmaz, belə olmaz, bu ölkə yəsiz deyil. Kimsə öz başınalığı eləyirsə, mən prezidentim ona görə səslənirəm ki, xəbər yoxdur prezident. Möhtərəm prezident, o öz başınaları tutun, cinayətə cəlb eləyin. Sizdən xahişimiz budur. 4 gündür bu xəstəxanaların qarşısında yatmalıdır. Gömrük xəstəxanası. Əziz izləyicilər və aidiyyatı qurumlar dinlədiniz. İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyi, yəqin ki, eşidirsiniz, izləyirsiniz. Eləcə də ərazi üzrə, yəqin ki, Nizami rayon prokurorluğunda fakt üzrə yəqin ki, cinayət işi başlanıb. Başlanıb. Xahiş edirik, vətəndaşlara bu barədə məlumat verilsin. Düzgün baxılsın. Məsələni diqqətdə saxlayacağıq. Biz müraciət etdik ki, rəhbərlikdən kimsə çıxsın, münasibət bildirsin, amma heç kim... Çıxmadı, qaçdılar, gizləndilər. Xahiş edirik, bunu bir yoluna qoysunlar. Bəli, bəli, heç bizə şey eləyəkdir. Hətta digər şikayətçilər, yəni təsadüfən burada yolu düşənlərdə 7 saylı doğum evində olan bərbat vəziyyətlə bağlı öz narazılığını bildirir. Şölə çıxmadılar. Hələ ki, çıxan yoxdur, biz gözləyirik. Yəqin ki, rəsmi məlumat. Məsələ ilə bağlı... Hələ ki, deyir ki, gedin əliniz hara qəlbidir, qoyun, mənim arxam var. Yəqin elə başa düşür ki, pul verib özünü qutaracaqdı, amma elə şey yoxdur. Bu dövlətdə qanun var. Qanun var. Prezident var. Xanımı var. Biz onlara səslənirik. Qanun qayda. Vəssalam. Məsələ ilə bağlı, əvvəlcədən dediyimiz kimi, prokurorluğa və təbibə səsləndik.